Şabranın Baş Əmirxanlı kəndində mavi yanacaq olmaman səbəbindən sakinlər odundan istifadə etmək məcburiyyətində qalırlar. Bir ay oduna xərclənən pul isə minimum 40 manatdır. Şabranın Əmirxanlı nümayəndəliyinə daxil olan 4 kənd 25 ildir mavi yanacaqdan istifadə edə bilmir. Yaşayış məntəqələrindəki qaz xətlərinin 50%-i istifadəyə yararlıdır. Əmirxanlı kəndində 1988-ci ildən, harca 1993-cü ilə qədər qaz təminatı olub, təbii qazdan istifadə olunub. Amma 93-cü ildən bu tərəfə, bugünə qədər qaz təminatı yoxdur və təbii ki, insanlar öz istiliyə olan ehtiyacını ödəmək üçün meşəyə müraciət edir. Yəni, meşə odunundan istifadə edir. Bu da təbii ki, meşələrin qırılmasına, kütləvi surətdə qırılmasına gətirib çıxarır. Hər ev üçün bizdə verilir. Bir maşın odun, amma bir maşın odunda ki, 5 kub eləyir. Bu 5 kub da ki, çatmır. Bölgüdür də, hamı istədiyi qədər də ki, pulu da olsa ala bilməz. Buna görə də məcburən biz meşələrdən odunları qırırıq. Hansı ki, biz təbliğat aparmalıyıq ki, meşənin sayını artırmalıyıq. 480 manat mən şəxsən pul vermişəm odunu almağa. O da ki, çatmır yenə də. Qaz balonu da istifadə edirik. Bu maya qazın biz gətirib istifadə etmək üçün 20 manat civarında taksiyə verib Siyəzən rayonuna gedirik. Orada da bir balon maya qazın doldurulması 18 manat civarında başa gəlir. Ümumiləşdirib götürəndə, yəni odunla bir yerdə bizim bir aylıq ümumi yanacağa sərf etdiyimiz 78 manat civarında pul, yəni belə rəsod edirik. Xaçmaz Regional Qaz İstismar İdarəsi də məsələdən xəbərdardır. Artıq ölkədə 95% rayon və kəndlərin qazlaşdırıldığı və işlərin mərhələli şəkildə aparıldığı deyilir. Xaçmaz Regional Qaz İstismar İdarəsinin ərazisində olan kəndlərdə də həmin işlər aparılır. Şabran rayonunun Əmirxanlı kəndində də mərhələli şəkildə, yəni nəzərdə tutulur. Yəni, həmən inkişaf proqramında salınmışdır. Yəni, yaxın vaxtlarda o işlərdə mərhələli şəkildə öz həllini tapacaqdır. Hazırda sözü gedən kəndlərdə layihə işləri aparılır. Proses yekunlaşandan sonra qazlaşmaya start veriləcək. Tehran Orucuoğlu, Elmar Nəbiyev, Şabran.